Tədbir iştirakçıları öncə Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının inzibati binasında gənclərin iştirakı ilə Ulu Öndər Heydər Əliyevin büstü önünə gül dəstələri düzüb və Gənclər Gününə həsr olunan rəsim və əl işlərindən ibarət sərgiyə baxış keçiriblər. Qubadlı şəhər bir saylı tam orta məktəbdə 2 fevral Azərbaycan Gəncləri Günü münasibəti ilə Heydər Əliyev və Azərbaycan gəncliyi mövzusunda təşkil olunan tədbirdə Ulu Öndər Heydər Əliyevin və torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib və Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra Ulu Öndər Heydər Əliyevin gəncliyi olan diqqət və qayğısından bəhs edən video çarx nümayiş etdirilib. Qubadlı rayon icra hakimiyyətinin Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının və rayon gənclər və idman idarəsinin birgə təşkilatçılığı ilə keçirilən tədbirdə çıxış edən rayon idman və gənclər idarəsinin rəisi Natiq Abbasov gəncləri təbrik edərək qeyd edib ki, 1996-cı il 2 fevral tarixində məhz Ulu Öndər Heydər Əliyevin dəstəyi ilə gənclərin birinci forumu keçirilib. 1997-ci ildən isə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə 2 fevral Azərbaycanda Gənclər Günü kimi qeyd olunmağa başlayıb. Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Təhmasib Rüstəmov bildirib ki, gənclər siyasəti ölkədə həyata keçirilən dövlət siyasətinin mühüm tərkib hissəsidir. Ulu Öndərin gəncliyə və gənclərə etimadı bugün artıq öz təsdiqini tapmaqdadır. Bugün ölkəmizdə gənclər siyasəti mahiyyət və keyfiyyətcə yeni mərhələsini yaşayır. Prezident İlham Əliyev Ulu Öndərin gənclər siyasətinə sadiqliyini öz qərarları ilə təsdiq edir. Digər çıxış edənlər qeyd ediblər ki, 44 günlük vətən müharibəsində gənclərin rolu həlledici olub. Bu da Ulu Öndərin gənc nəsli Azərbaycanın uğurlu sabahı naminə səfərbər edən siyasətinin nəticəsi idi. Vətən müharibəsində iştirak edən hər bir igid gəncinə Azərbaycan xalqı minnətdardır. Çıxışların sonunda müxtəlif sahələrdən nailiyyətlər qazanmış rayon gəncləri fəxri fərmanlarla mükafatlandırılıb.